keçdikcə stomatoloji klinikaların sayı da artır, bu klinikalardakı xidmətlərin qiyməti də. Xəbər ertəsinin qaynar xəttinə də stomatoloji xidmətlərin baha olması ilə bağlı çoxsaylı müraciətlər yazılır. Elə sosial şəbəkələrdə də bu məsələ vaxtaşırı müzakirə edilir. Həmçinin qiymətlərin klinikalardan asılı olaraq dəyişdiyi deyilir. Hərçənd xidmətlər eyni olsa da. Belə ki, bir klinikada 10 manata təklif olunan xidmət, digərində 50 manatadır. Stomatolog Hüseyin Hüseynzadə qiymətlərin çox fərqlənməsinin pasientlər arasında şübhə yaratdığını deyir. Mütəxəssisin sözlərinə görə, klinikanın rəsmi lisenziya ilə işləməsi, avadanlıqların keyfiyyətli olması, həkimin peşəkarlıq səviyyəsi qiymətə təsir edən əsas amillərdəndir. Hətta diplomsuz həkim adı ilə çalışan diş texnikləri var və bunlar təbii ki, özlərinə müştəri yığmaq üçün ucuz qiymətə işləyirlər, reklam edərək özlərinə xəstə müştəri yığırlar. Ucuz klinikalarda ikinci əl Çin istehsalı cihazlardan istifadə olunur. Manatla çevirsə 5 ilə 10 min manat arası dəyişir, amma avadanlıqları Avropa istehsalı olan klinikalarda isə bu cihazlar 50 min euro arası dəyişir. Ən vacib isə sterilizasiyadır ki, sterilizasiyadır cihazlar A-klas sterilizasiya cihazları olmalıdır ki, tam mikrobların ölməsinə əmin olaq. Mütəxəssis deyir ki, hazırda stomatoloji müayinələrin qiyməti 35-50 manatdır. Estetik plomblar 100-200 manat, implantlar 500-2000, breketlər 2000-5000 manat arası dəyişir. Xarici ölkələrdə isə qiymətlər bundan qat-qat yüksəkdir. Mən 20-dən çox ölkədə kurslarda olmuşam, həkimlərlə ünsiyyətdə olmuşam. Yəni, eyni bizim işlətdiyimiz cihazları, materialları onlar işlədir, amma qat-qat bahadır. Məsələn, Avropada bir dişin sinirinin çıxarılması, plomb qoyulması 1000-1500 euro arası. Yəni, bizim pulundan desə 3000 manata başa gəlir. Eyni xidməti, bəzən ondan daha üstününü biz Azərbaycanda 200 manata eləmiş oluruq. Yəni, fərq bu qədər çoxdur. Diş implant olduğu zaman sümü itirilməsi halı baş verdiyi üçün əlavə köçürülmə edilir. Bu səbəbdən implantasiya ən bahalı prosedur hesab olunur. Nərmin Mirvaliyev qızı, Cəfər Qasımov, Ayşən Sərdar qızı, Xəbər Ertəsi.